Fövqəladə Hallar Nazirinin müavini Ragim Lətifov zəlzələ baş verən Zaqatala rayonunda olub. Nazir müavini zəlzələdən daha çox ziyan görən kəndlərə baş çəkib, 6 bal gücündə qeyd alınan zəlzələdən bir neçə yaşayış evi təhlükəli vəziyyətə düşüb, 2 il öncə baş verən yeraltı təkanlarda əmələ gələn çatlar dərinləşib, Zaqatala Qax rayonlarında təşvişə düşən sakinlərin bir çoxu isə gecəni çöldə qurduqları çadırlarda ya da avtomobillərdə keçirməli olublar. Respublika Sismoloji Xidmət Mərkəzi isə bildirir ki, narahatlığa əsas yoxdur. Bölgədə növbəti güclü təkanların baş verəcəyi ehtimal olunmur.